Aparıcı Emil Şahzadə atası ilə bağlı paylaşım edib. Aparıcı valideyninin fotosunu izləyiciləri ilə paylaşaraq bu sözləri yazıb. Yalnız özüm valideyn olduqdan sonra atamın üzərimdə necə böyük, hədsiz, hesabsız zəhməti olduğunu dərk və hiss etdim. Ruhun şad olsun, əziz atam, nur içində yatasan. Allah sənə gəni-gəni rəhmət eləsin. Qeyd edək ki, Emil Könül adlı xanımla ailəlidir. Cütlüyün bir qız, bir oğul övladı var. Emil Şahzadə ötən il Ombudsman aparatının informasiya və ictimaiyyətlə əlaqələr sektorunun müdiri vəzifəsinə təyin olunub.